Oktyabrın 24-də saat 8:00-də paytaxtın Xətai rayonu ərazisində 1986-cı il təvəllüdlü Hacı Mahmudovun ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1987-ci il təvəllüdlü Rayidə Mahmudovanın birgə yaşadığı mənzildə aralarında yaranmış bir mübahisə zamanı əri Hacı Mahmudovun baş nahiyəsinə küt alətlə zərbələr yetirməsi və çarpayıdan yerə itələməsi nəticəsində Sonuncunun almış olduğu xəsarətlərdən ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faqla bağlı xətayran prokurorluğunda cinayət məcəlləsinin 126.3-cü, yəni qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmə şəxsinin ölümünə səbəb olduqda maddəsi ilə cinayətçi başlanaraq istintaq aparılır. Rayidə Mahmudova iş üzrə şubə rəisliyi qismində tutulub.